Xatırlayırsınız, sosial şəbəkələrdə bir neçə gün öncə məktəb direktoru ilə müəllimin dialoguna əks etdirən görüntülər yayımlanmışdı və məhz həmin hadisə ilə bağlı artıq bugün rəsmi xəbər çıxdı. Belə ki, Göygöldə fəaliyyət göstərən Kəlbəcər rayon 111 nömrəli tam orta məktəbin direktoru Vəfa Əmiraslanova işdən çıxarılıb. Təhsil Nazirliyi ilə ARB xəbərə verilən məlumata görə sosial şəbəkələrdə yayılan məlum görüntü araşdırılıb və Nazirliyin müvafiq əmri ilə məktəbin direktoru tutduğu vəzifədən azad edilib. Xatırladaq ki, müəllimlərdən biri onun dərs saatının kəsilməsinə etiraz edib və bu zaman direktor onu təhqir edərək otaqdan çıxmayacaq təqdirdə müəllimi öldürdürəcəyini bildirmişdi. Ay, ay taban! Bax, bu dəqiqə sən öldürdürəcəm, çölə çıx burdan. Baxım, Allah haqqı. Məşəhdə bura, mənim məşəhdə. Burdan çıx, get.